Dünən məşhur blogger Hüseyin Həsənovun izləyiciləri ilə park bulvarda görüşü büyük izdihama səbəb olub. Çoxlu sayda insan karantin qaydalarını açıq şəkildə pozub. Karantin qaydalarının pozulması ilə yanaşı tədbirdə vətəndaşlara köbudluq da olunub. Belə ki, Arif İbrahimov adlı şəxsin vətəndaşları kəmərlə vurduğu anın görüntüləri də var. Həmin şəxs 15 gün azadlıqdan məhrum edilib. Vətəndaşların karantin tələblərini pozmasına gəldikdə isə Nazirliyin Mətbuat Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev bildirdi ki, görüşün təşkilində məsuliyyət daşıyan şəxslər barəsində də tədbirlər görüləcək. Xüsusi karantin rejimi tələblərinə uyğun olaraq ticarət mərkəzinə daxil olan hər bir vətəndaşın vaksinasiyadan keçməsini təsdiq edən sertifikatın kodu və qoruyucu tibbi maskadan istifadə etməsi polis əməkdaşları tərəfindən mərkəzin girişində yoxlandıqdan sonra qapalı məkana daxil olmasına icazə verilmişdir. Lakin ticarət mərkəzinə gələn şəxslər obyektə daxil olduqdan sonra tibbi maskanı çıxarmışlar. İri ticarət mərkəzlərinin daxilində insanların tibbi maskadan istifadə etmələrinə həmin obyektin əməkdaşları tərəfindən nəzarət olunur.